İyunun 8 və 9-unda paytaxtda havanın temperaturu iqlim normasından 6 dərəcə yüksək olub. Sabahtan isə havanın hərarətinin nisbətən aşağı düşəcəyi, külək əsəcəyi və bölgələrdə yağış yağacağı gözlənilir. Səbə ilun 10-da ölkə ərazisində arabir güclən şimal qərb küləcəcək. Havanın temperaturu ötən günlərə ilə müqayisədə 4-5 dərəcə aşağı enəcək. Əsasən şimal və qərb rayonlarında yağış yağacağı gözlənir. Havanın maksimal temperaturu Bakı və Abşurun yarımadasında 29-34, Aran rayonlarında 32-37, dağlıq rayonlarda isə 22-27 dərəcə istilı olacaq.